Bilirsiniz, mən daimi gəlirim bura 2006'dan, 2006-cı ildən. Və demək olar ki, oxuyucu mən burada görmürəm. Mən özü, təəssüf ki, Elmarı tanımadım. Təəssüf ki, çox. Amma oxuyucu kimi mən gəlirim, misal üçün. Təyirləmə olmasın. Amma qalanları oxuyucu. 2005-ci ilin martın 2-sində Monitor jurnalının baş redaktoru Elmar Hüseynov evinə gedərkən qətlə yetirilib. Mərhum jurnalistin qətl günündə məzarı başına həmkarları, siyasi liderlər, gənc fəallar toplaşıb. Biz artıq uzun illərdir ki, hökumətin bizim üçün müəyyənləşdirdiyi gündəmi izləyirik. Yəni onların öldürdüyü jurnalistin qətlinə kədərlənirik, onların həbs etdiklərinin azad olunması üçün çalışırıq, onların bütün təşəbbüslər hökumətdən gəlir və biz yalnız reaksiya verməklə və bəzən də bu reaksiya çox zəif olur, reaksiya verməklə məşğuluq. Və əslində Elmarın yeri burada daha çox görünür, çünki o topu meydançanın hökumət olan tərəfində fırlatmağı bacarırdı. Yəni o idi təşəbbüskar, o verirdi, o müəyyənləşdirirdi öz gündəmini. Elmarın qətlinin arxasında hakimiyyətin sifarişi dayanıb. Və Milli Təhlükəsizlik Nazirliyinin ifşasından sonra onun törətdiyi bu qətl hadisəsinin açılması, Milli Təhlükəsizlik Nazirliyinin ifşası fonunda açılmaması özü bu fikri deməyə əsas verir. Elmarın qətli İlham Əliyev rejiminin, ailə rejiminin möhkəmlənməsi istiqamətində atılan ən böyük cinayətlərdən biridir. İlham hakimiyyətə gələndə bəyan etmişdi ki, Azərbaycanda müxalifət olmayacaq. Təbii ki, ilk növbədə müxalifət partiyaları nəzərdə tuturdu, amma eyni zamanda müxalifətçi mövqe tutan qəzetləri, müxalifətçi jurnalistləri, həqiqəti yazan şəxsləri nəzərdə tuturdu. Və ona elə gəlirdi ki, buna nail olacaq. Və Elmarın qətli də bu istiqamətdə ilk addımlardan biri idi. Azərbaycan hakimiyyətini aşağıdakı addımları atmağa çağırırıq. 1. Elmar Hüseynovun qətlinin sifarişçiləri və qatillər məsuliyyətə cəlb edilsin. 2. Həbsdə olan jurnalistlər və blogerlər azadlığa buraxılsın. 3. İfadə azadlığına görə təqiblərə son qoyulsun. 4. Kiev internet haqqında qanunvericiliyə məhdudlaşdırıcı düzəlişlər ləğv edilsin. Elmar Hüseynov 1990-cı illərin əvvəllərindən jurnalistikaya gəlib. Bir neçə rus dilli mediada işləyəndən sonra Monitor jurnalını təsis edib. Jurnal Əliyevlər ailəsini sərt tənqid edən məqalələri ilə tanınırdı. Elmar Hüseynovun qətlindən sonra da jurnalist ölümləri baş verib. Publisist Rafiq Tağı və Rasim Əliyev öldürülüb. Azərbaycan Sərhədsiz Reportyorlar Təşkilatının hazırladığı hesabatda Mətbuat Azadlığı İndeksinə görə 180 ölkə içərisində 163-cü yerdədir. Siyasi məhbusların vahid siyasının hazırlanması üzrə işçi qrupu ötən il yaydığı hesabatda 6 jurnalist və blogerin həbs olunduğunu açıqlayıb.